Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. İşğal altındakı torpaqların və Qarabağın bütünlüklə işğaldan azad edilməsi ilə əlaqədar qardaşım dostum İlham Əliyev başda olmaqla bütün azərbaycanlı qardaşlarımı təbrik edirəm. Bunu bugün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Türkiye Prezidenti deyib ki, imzalanan anlaşmaya əsasən azad edilməmiş Azərbaycan torpaqları da Azərbaycana veriləcək. Anlaşmaya əsasən Ermənistan Kəlbəcəri 15 noyabra Ağdam və Qazaxın işğal altındakı hissələrini 20 noyabra Laçını isə 1 dekabra qədər Azərbaycana təhvil verəcək. Azərbaycanla Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsi təmin ediləcək və bu məqsədlə bir yol inşa olunacaq. Eyni zamanda Ermənistanla Xankəndi arasında da bir nəqliyyat dəhlizi açılacaq. İşğal nəticəsində torpaqlarından çıxarılan azərbaycanlılar BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının müşahidəsi altında torpaqlarına dönəcək. Ermənistan Respublikası tərəfindən törədilən geniş miqyaslı təxribatların kibir insidentlərin qarşısının alınması məqsədi ilə ölkəmizdə internetin verilişinə tətbiq edilmiş müvəqqəti məhdudiyyət, işğaldan azad olunmuş və keçmiş cəhpəyanı ərazilər istisna olmaqla 12 noyabr 2020-ci il tarixində aradan götürüləcəkdir. Oxu24.com-un məlumatına görə bu barədə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə sosial media hesabında yazıb. Nazir bildirib ki, ötən müddət ərzində internetin verilişinin məhdudlaşdırılması ilə əlaqədar göstərdikləri anlayışa görə Azərbaycanın çox milyonluq internet istifadəçilərinə təşəkkür edirik. Qeyd edək ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi 27 sentyabr 2020-ci il tarixindən ölkə üzrə internetin verilməsində məhdudiyyətlər tətbiq etmişdi. Məhz Rusiya və Türkiyə ali rəhbərliklərinin davamlı rabitəsi onların Azərbaycan prezidenti ilə də məsləhətləşmələr aparmalarından sonra ədalətli tələb qəbul edildi. Və göründüyü kimi artıq rəsmi bəyannamə sənədi Azərbaycan, Rusiya və Ermənistan dövlət başçıları tərəfindən imzalanıb qüvvəyə minib. Oxu24.com-un məlumatına görə bunu Azərbaycan prezidentinin hərbi məsələlər üzrə müşaviri Məhərrəm Əliyev deyib. O bildirib ki, atəşkəsin əldə olunması üçün ən çox fəaliyyət göstərən tərəflərdən biri də Rusiya rəhbərliyidir və qəbul olunmuş sənədə əsasən düşmən işğal olunmuş əraziləri bəlli olan ictimaiyyətə də elan edilən qrafik əsasında tərk etməlidir. Çünki o da bəlli idi ki, artıq Rusiya münaqişədə neytral tərəf tutdu. Onu da unutmamalıyıq ki, Azərbaycanın Rusiya ilə münasibətləri strateji tərəfdaşlıq münasibətlərinə əsaslanır. İki dövlət arasında səmimi dostluq amili mövcudluğunu qoruyub saxlayır. Eyni zamanda Rusiya ilə Azərbaycan arasında bir çox regional layihələr iki tərəfli iqtisadi siyasi münasibətlərdə möhkəm əsaslara söykənir. Beləliklə, bütün bu kimi məsələlər etibarlılıq prinsipləri də nəzərə alınmaqla Rusiyaya məxsus sülh məramlı qüvvələr təmas xəttində fəaliyyət göstərəcəklər, o cümlədən bu fəaliyyətin müddəti də 5 ildir. Yəni, 5 ildən sonra münaqişə tərəflərindən biri sülh məramlıların xidmət apardıqları təmas xəttini tərk etməsini istəyərsə, həmin qərar dərhal icra olunacaq. Bu, həmin sənədin tərkib hissəsində yer alan mühüm müddədir. Məhərrəm Əliyev bildirib ki, artıq öz doğma yurd yuvalarından qaçqın düşmüş bütün vətəndaşlarımız azad olunmuş torpaqlarına geri dönəcəklər. Həmin ərazilərdə üç rəngli bayrağımız dalğalanacaq, Azərbaycanın qanunları icra ediləcək, milli valyutamız dövrəyə buraxılacaq və bu bir mənalıdır. Hər kəs bilməlidir ki, artıq Qarabağımıza heç bir status verilmir. Əvvəllər olduğu kimi Dağlıq Qarabağ Muxtar Vilayəti adlı ərazi adı yoxdur, tamamilə süquta uğrayıb. Bütöv bir Qarabağ var ki, o da digər rayonlarımız kimi Azərbaycanın tərkibində olan ayrılmaz ərazimizdir.